Армения же не признала независимость и суверенитет Нагорного Карабаха. Ermənistan Dağlıq Qarabağın suverenliyini tanımayıb. Bu o deməkdir ki, beynəlxalq hüquq da təsdiq edir ki, Dağlıq Qarabağ və ətraf rayonlar Azərbaycanın əraziləridir. Являются неотъемлемой частью территории Азербайджанской республики. Rusiya prezidenti Vladimir Putinin Dağlıq Qarabağla bağlı səsləndirdiyi fikirlər geniş müzakirələrə səbəb oldu. Putinin çıxışından əvvəl rusiyalı politoloq və tarixçi Oleg Kuznetsov bir neçə dəfə Qarabağın Azərbaycan ərazisi olduğu haqqında fikirlər demişdi. Если в мире хотя бы одно государство, за исключением Армении, которое является участником Нагорно-Карабахского конфликта, которое бы не признавало территориальную целостность Азербайджана. Россия территориальную целостность Азербайджана признает. Politologun təsadüfən Bakıda qonaq olduğunu öyrəndik və onu Baku TV-yə dəvət etdik. Oleg Kuznetsov Baku TV-yə eksklüziv müsahibəsində Rusiya prezidenti Vladimir Putinin Türkiyə ilə bağlı açıqlamalarına münasibət bildirdi və bunu müsbət qiymətləndirdi. Kuznetsov qeyd etdi ki, Türkiyə əvvəldən Qarabağ məsələsinin tənzimlənməsi üzrə ATƏT-in Minsk qrupunun üzvü olub. Глупость и тенденциозность такого подхода, оно очевидно. Belə yanaşmaların sadəlövh olması aydın məsələdir. Çünki analoji əməkdaşlığı Rusiya və Türkiyə hərbçiləri artıq 3 ildir ki, Suriyada çox uğurla davam edirlər. Və bunu ərazi baxımından Qarabağdan da böyük bölgədə separativ və fundamentalist hərəkətlərinin qarşısını alaraq, terroristləri qovaraq çox effektli həyata keçirirlər. Sual verirəm, əgər bu Suriyada mümkündürsə, özü də türklər ruslarla çiyin-çiyinə, amerikalıları oradan uzaqlaşdırdığı halda, niyə türklərlə ruslar çiyin-çiyinə bunu Qarabağ ərazisində edə bilməsinlər? Nəzərə alsaq ki, artıq bu sahədə illərin təcrübəsi var. Ermənistan tərəfindən mümkünsüz hesab edilən bu əməkdaşlıq Ermənistanın xeyri üçün hesablanmayıb. Bu cür mövqe öz-özlüyündə dəlillik, məntiqsizlikdir və Ermənistanın hansısa siyasi qüvvələrin dəstəyi və yaxud konkret erməni oliqarxatının xeyri üçün hesablanır. Onlar öz vəsaitləri ilə Ermənistanda siyasi qüvvələr formalaşdırır ki, bununla da daha çox pul qazansınlar. Bir sözlə, bu, müəyyən Rusiya kivləri saxlayan bir neçə erməni oliqarxının özünü doğrultmaq üçün çalışmasıdır. Для того, чтобы банально на этом заработать себе денег. Oleg Kuznetsov həmçinin bildirdi ki, bu erməni oliqarxlarının nə Ermənistana, nə də ki Rusiyaya aidiyyatı var. Ermənistanda baş verənlərdən danışan politoloq, baş nazir Nikol Paşinyanın hakimiyyətdə qala biləcəyini istisna etmədi. То, что удастся Пашиняну это сделать, я в этом почти... Мен демей олар әминем ки, о буну бачаразак. Niyə? Çünki Paşinyan mitinglərdə əhalinin 80%-ni yığa bilmişdi. Onun həddən artıq dəstəyi vardı. Məğlubiyyətdən sonra Ermənistanın deyil, Qarabağın məğlubiyyəti. Çünki ermənilər üçün Qarabağ ermənilərə ayrıdır. Yəni, hərbi məğlubiyyətə Qarabağ uğradı. Ermənistanda isə vəziyyət stabildir. Onlara bunun aidiyyatı yoxdur. Bu, Qarabağlı ermənilərin məsələsidir. Ermənistan üçün yaranan tək problem... Əlavə 50 min insanı necə yedizdirmək, onları necə təmin etməkdən ibarətdir. Paşinyan isə indi deyir ki, mən ölkəni bu çətin vəziyyətdən çıxarmağa, bütün savadsızları, axmaqları dövlət strukturundan təmizləyib, yeni kadrlar yığıb sıfırdan başlamağa hazıram. Necə ki, bunu Kaçaryanı, Qarabağ klanını devirərək etdik. Odur ki, mən düşünürəm ki, Paşinyanın elə məhz bu erməni mental dalğasında bu vəziyyətdən çıxa bilmək üçün böyük şansı var. Armenski mentalist. Очень-очень велика. Paşinyanın islahat siyahısında müdafiə naziri David Tonayanın da adının olmasına Oleg Kuznetsov təəccüblənmədiyini dedi. Politoloq Tonayanı hərbçi yox, alverçi adlandırdı. Tonayan, он же не военный. Он никогда не был военным. Tonayan axı hərbçi deyil, o heç vaxt hərbçi olmayıb. Tonayan silah alverçisidir. O, elə bir dairələrdən təhkim olunub ki, onun vasitəsilə Ermənistanda silah alver edirlər. Buna görə də onun bu vəzifədən getməsi Ermənistan ordusunun döyüş qabiliyyətinə ciddi təsir etməyəcək. Çünki onun Ermənistan ordusuna heç bir aidiyyatı yox idi və yoxdur. Oleg Kuznetsovun sözlərinə görə Ermənistan hakimiyyətinin apardığı islahatlar, dəyişikliklər sadəcə hakimiyyəti əldə saxlaya bilmək üçündür. Politoloq Paşinyanın müharibənin 44-cü günündə sülhü imzalamasına da toxundu. O bildirdi ki, ermənilər yeni demokratik dövlət qurmaq üçün Qarabağ klanında olanları ölümə məhkum etdilər. Səidə Bəkir qızı Günay Namazova, Baku TV.